Səudiyyə Ərəbistanında bu iki həc ziyarəti zamanı yüksək temperatur səbəbindən yüzlərlə zəvvar həlak olub. RTV Qafqaz İnfo İstinadən xəbər verir ki, bu barədə Washington Post məlumat yayıb. Bildirilib ki, Səudiyyə Ərəbistanı ölənlərin sayı ilə bağlı şərh verməsə də, yüzlərlə insan Məkkənin Əl-Muaziyə məhəlləsindəki təcili yardım kompleksində növbəyə düzülərək itkin düşən ailə üzvləri haqqında məlumat almağa çalışırlar. Rəsmi olmayan məlumata görə 5 günlük həc ziyarəti zamanı ən azı 550 nəfərin öldüyü bildirilir. AFP-nin məlumatına görə ölənlərdən 323-ü Misir, 60-ı isə İordaniya vətəndaşıdır. Qeyd edilib ki, bu il həcc dövründə Məkkədə temperatur 52 dərəcəyə çatıb.